Hər vaxtınız xeyr olsun. Əziz Türkətürkləri, İran Türkləri, Azərbaycan indiki respublika adlanan ölkədə yaşayan türk ölkəsi bu İran Türklərinə aiddir. Paxtan, Afqanistan Türkləri və Asiya ölkələrinin Asiya türk ölkələrində yaşayan türkçülər Qərb ölkələrdə yaşayan azsaylı qardaş ölkəmuh milletlər hamınıza salamlar olsun. Bu Pandora qutusu adlı, eee, deməli, güya ki dünyada baş verən və bu cinayətkar diktatorların adları ə, sayılır və s. və bu hamısı Qərb ölkələri tərəfindən təşkil edilmişdir. Şəxsən ki, nə vaxtı bunlar qərb ölkələrinə lazım idilər. İlham Əliyev qarışıq hansı ki, İlham Əliyevdən istifadə edib pulları qərb ölkələrinin başçılığı etdiyi ofşor şirkətlərə qoyanda, onda İlham Əliyevdən danışmırdılar bu qərb ölkələri. Elə ki, neft qutarıb və İlham Əliyev artıq qərb ölkələrinə ə, hətta offşor şirkətlərinə pul qoymaq ə, şansını tamamilə itirir. O, onsuz da 200 milyarda yaxın pul oğurlayıb. Və onun 100 milyardı ə, Rusiya və Slaviyan ölkələrindədir və digər 100 milyard isə offşor şirkətlərindədir. İndi qərb ölkələri artıq İlham Əliyevin vaxtının bittiğini ə e, bildiyinə görə ona görə onlar İlham Əliyevi mütləq e, da olsa İlham Əliyev demim bunu bu cinayətkar kriminal oğrunu hakimiyyətdən götürmək üçün onun törətdiyi e, ağır iqtisadi cinayətlər, hətta bura insan ölümləri də e, gələcəkdə əlavə ediləcək minlərlə adam öldürülüb po kriminal oğrum e, e, sülalə mafiyasının Heydər Əliyevin yaratdığı sülala mafiyasına tam e, bunlar e, e, stilə ki hakimiyyətdən götürsünlər qərb ölkələri e, və ona görə ilhamın e, cinayətləri Azərbaycanda e, etdiyi dəhşətli oğurluğu deməli üstün açırlar bə hətta e, yalnız bir yəni e, İngiltərədə bunu sözsüz ki İngiltərə başlayıb İngiltərədə olan ancaq e, Londonda olan ha, hansı ki 700 milyon dollar qiymətində olan e, mülkləri aşkara çıxardıqlar İlham və e, kriminal İlham Əliyev və onun kriminal sülahlı ailəsinin tərəfindən bu görünməmiş soyğunçuluqdur. Balaca bir Azərbaycanı bu qədər soymaq deməli həqiqətən də çox ağır bir cinayətdir və bunu heç vaxt başa düşmək olmaz. Və bu cinayət Qərb ölkələri və Rusiyanın başçılığı ilə baş verib. Bu Rusiyada hələ İlam Əliyevə dinmir onun cinayətlərinə açmır. Çünki İlam Əliyevin 100 milyardlarla pulu Moskva, Petroburg və Slaviyan ölkələrinə qoyulub, investisiya yapılıb, Türklər demişkən. Bu bilirsiz, hələ ki bu Ruslara xeyir eləyir. Çünki Ruslar bilir ki, bu 100 milyardlarla pul Rusiya və Slaviyan ölkələrinə məxsus Dilam Əliyev yox. Onlar İlham Əliyev hər hər hansı bir dəqiqə bütün ailəlikcə güllələyirlər, e, məhv eləyirlər. Çünki onsuz da İlham Əliyevin axırı güllələnməkdir, sula ac göz sula mafiyası ilə e, sula ailəsini. Onun bütün ailəsi güllələnəcək. Heç kəsə yazığı gəlmək lazımdır. Azərbaycanın özü elə birinci onu güllələ, e, güllələnməsinə mütləq təşkil edəcəkdir ə laçan bu işi ruslar istəyir ki, lazım olan vaxtda onlara lazım olan vaxtda görsün və o pullar hələ keçirilsin. Rus və Slaviyan ölkələri tərəfindən, daha doğrusu, Slaviyan ölkələrində olan bu investisiyalar da hamısı ruslara keçəcək. Və indi isə İngiltərə başlayıb bu işi ki, İlam Əliyev də vermək və onun pullarını ə, qərbə qoyduğu elə birinci ingilterənin özünə məxsus olan ofşor şirkətləri ə, o türklər ona cənnət belə bölgə, bölgələri deyirlər. Yəni vergi verməyən bölgədə elə ingilterənin özü niyə yaratmışsın bu vergi verilməyən bölgə? Dördən onlar vergi vermirlər, yoxsa İngiltəriyə verirlər hamsını? Nəsehəsiz də Amerika, Nəsehəsiz də İsrailin, Qərb ölkələrinin, Hollandiyanın vəs-sayrı hamısının özlərinin deməli bu offshore şirkətləri var və beləliklə onlar varlı e, müsəlman ölkələrini soyurlar, gətir e, vergidən azad eləyirlər ki, gətirib yığsınlar ora, ondan sonra bu kriminalları sirlərinin üstlərini açaraq özəllərlərindədir. Öz, öz e, bunlara məxsus olan torpaqlarda, adalarda e, boşxor şirkətləri qurulubdur. Və bu pulların hamısı keçir İngiltərriyə, Amerikaya, Hollandiyaya, e, Fransa və eləcə də İsrailə. E, e, İsrailin ofşor şirkətləri Amberjov şüşə şirkətləri və İsrail Amerika ilə bir yerdə iş görür. Bax, mən bunu sizə çatdırmaq istəyirəm. Bu Pandor Pandora qutusu haqqında da mən danışcam. Bu əslində sərf olaraq ortaya atılmış bir əfsanədir. Bu əfsanə bu əfsanə Roma əfsanəsi kimi verilir, amma Romalılar dəyişdirib bunu pis eliyiblər. Əslində Yunanların bu əfsanə Pandor əfsanəsi çox belə gözəl ə, bir məniyyə malikdir. Mən o həftədə da danışacaq vaxtım olsa, mən sizə deyirəm ki, Azərbaycan xalqı və Azərbaycan ordusu bir yerə ə, yığışaraq bu ə, kriminal oğrubaşı ağır cinayətkar olan sülalə ailəsini hamısını həbs edib, onları xalqın gözü qarşısında məhkəmə edib, güllələncək. Mütləq güllələnməli. Əvvəlan bu Heydər Əliyevin təşkil etdiyi Naxtçıvan Ermənistan mafiyası e, mafiyasıdır. E, və bu mafiyanı e, hamısının üzlərini hamısını tutub bütün pullarını bunların əlindən almaq lazımdır. Hamısı oğurluq bunlardır. Sələ bunların içində də ən böyük ağır cinayətkar görməmiş, əslində fırıldaqçı qumarbaz olan İlham Əliyev və Acgöz Mehriban Paşayev və gözləri heç vaxt doymayan boğda yemiş dana gözü kimi parıldayan Mehriban Paşayev. Bunlar mütləq tutulacaq və mütləq gülləncə ilə buna heç şöpə yoxdur və bunun bütün ailəsi gülləncə, çünki bu boyda pulu ə 1200 milyard pulu yemək bu he, balaca bir Azərbaycan dövlətini o günə qoymaq, xalqını o günə qoymaq. Bunu heç vaxt xalq bağışlaya bilməz, heç vaxt. Heç bir cinayətkar, hətta ən cinayətkar ölkə olan Rusiyada bunu bağışlaya bilməz. O özünüz bilirsiniz ki, bu e, cinayətkar fırıldaqçına İlham Əliyevə poz bu pozğun ağlaqsızın biri. Bunu ancaq ruslar gətiriblər və ə, hakimiyyətə eləcə də onun atası Heydər Əliyev və ruslar da ə, onu, onu müdafiə edir. Ona görə ki, balaca Azərbayca Azərbaycanı soyur və ə, bütün pulların yarısını ruslarla bölüşür. İlham Əliyev əslində rus ə, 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 ruslar tərəfindən qoyulmuş gubernator deyirsəz, bəlkə də ki vilayət başçısı deyirsəz, abkom da. Bu bundan artıq deyil. Məsələn, necə bir Rusiyanın təsiri altında olan ə, rus abkomu, Rusiyan çində olan çoxlu abkomlar var. O yəkə-yəkə danışırlar. Onlar hamısı Rusiya arxayını olub danışır. Bu ilam da Rusiya arxayını olub danışır. Çox təəssüf olar olsun ki, bunlar ə, Türkiyənin ə karopsiyoner bağçısı Rəcəb Tayberdəvanı da rüşvətə cəlb eliyiblər. Ona 1 milyard tutul nəmri ilə İlam Əliyev rüşvət verib və onu öz tərəflərinə çəkiblər və Türkiyəni rus əlaltısı eliyiblər. Və belə bir şəraitdə Azərbaycan da hakimiyyət dəyişiliyindən və yaxud da Türkiyədə hakimiyyət dəyişiliyindən hələ ki söz açmaq olmaz. Deməli, Azərbaycan da hakimiyyət dəyişmək üçün mütləq birinci Türkiyədə Rəcəb korrupsioner və oğru, Rəcəb Tayip e, e, eyni zamanda dinçi, axmaq, paşa olmayan Rəcəb Tayip Erdoğanı mütləq vəzifədən götürmək lazımdır. Bax, mənim üzümü türk xalqına dəfələrlə tutub bu sözü deyib demişəm, yenə də deyirəm. Əgər siz istəyirsiniz ki, Türk adlanan bir ölkə qalsın, Türkiyə məhv olmasın. Siz dinçi Rəcəb Tayib eyni zamanda oğru, korrupsioner Rəcəb Tayib Erdoğan'ı mütləq vəzifədən götürməlisiniz. Onu vəzifədən götürməyəndə İlham Əliyevi deməli vəzifədən götürmək olmaz. Çünki İlham Əliyev nəinki təcrübəçilər eyni zamanda türk, türklərin bu oğru, korrupsioner Rəcəb Tayyib Ərdoğan haqqında Ərdoğan da müdafiə edir. Fikir verirsiz, indi ingislərl başlayıb bu bunların cinayətlərini, eləcə də Türkiyənin özünün cinayətlərini, iqtisadi cinayətlərini açır. Sözsüz ki, bu ə, Türkiyə xalqına işarədir ki, Rəcəb Tayyib Ərdoğanı hakimiyyətdən götürsün. Çünki Rəcəb Tayyib Ərdoğan korrupsioner də oğrudur və Türkiyədə baş verən bütün bu offshore şirkətlərinə daşınan 500 ə, milyard pulu hamısının getməsində Erdoğan bilir və Recep Tayyip Erdoğan'ın əli var və onun orada xeyri var mütləq. Bunların ailəsinə, Erdoğan'ın ailəsinə ə, mütləq xeyri var. Bax bunu da siz bilməlisiniz. Deməli ə, birinci çalışmaq lazımdır ki, Türkiyə də hakimiyyət dəyişsin. Ondan sonra əgər bilirsiniz Turan birliyi deyersiz, Türk birliyi deyersiz. Bu ölkələr doğrudan da yaradılmalıdı və birləşməli. Bu birləşmə üçün kiçik Azərbaycan Respublikası İran Türk Respublikasının içinə daxil olmalıdı. Ölkə nə qədər parçalansa, məsəl təsəvvür eləyin ki, Türkiyəni 4-5 yerə bölüblər. 4-5 də respublika milə gəlir Türkiyənin içində. O güclü olar yoxsa bütöv Türkiyə? Əlbəttə bir təkər Türkiyə güclüdür, düzdür? Bax, eyni zamanda İranı elə bölüblər. İran Türkiyə Respublikası, olub, düz mini. Daha doğrusu Türk imperiyası olub. Və bu Türk imperiyasını inglislər dağıdıblar. Xırda Azərbaycan Respublikası eləyiblər, orada nə bilmür Gürcüstan Respublikası eləyiblər. Bir də ə, olmayan Ermənistan Respublikası eləyiblər. Deməli bu kiçik respublikaların yaranmağı mə bunların heç bir gücü yoxdur əslində. Bu deməli bir fırıldaqçını İlham Əliyev kimi cinayətkar bir ə, kriminal fırıldaqçını da hakimiyyət başına gətirirlər. Həmin ölkənin maksimum dərəcədə soyulurlar və onun xaldını məhv edirlər. İndi kriminal İlham Əliyev Azərbaycan xalqını məhv eləyib. Siz onu bilin. Məh yaşayanlar it kimi yaşayırlar. Bir ocaq adamdan başqa, o da bunların qohumları da hamısı e, e, yerdə qalan əhalinin yarısı qaçıb. İndi görürsüz bu bu respublika aldana bilər. Nətər respublika, nətər hakimiyyətin gölçəsini yarısı e, xaricə qaçıb. Bax bu bunu siz də izah eləyə bilərsiniz. Çünki fırıldaqçı hakimiyyəti qoyublar. Ruslar hakimiyyəti soyurlar. Eləcə də Türkiyə də öz payını alır. Türkiyə də soyur Azərbaycanı. Nədinə o fırıldaqçı e, və ağır cinayətli olan İlham Əliyevə müdafiə eləyir. Fikir versəniz, Türkiyə proqramında, Rusiya proqramlarında bunu e, deməli e, müdafi İlham Əliyevdir. Sözsüz ki, Rusiyə İlham Əliyev dəyişəcək, amma hələ ki istifadə eləyir ondan. Çünki var dövlət Ermənistandan gəlmir. Azərbaycandan gedir Rusiyə. Ermənistan isə xərç istəyir. Ona görə Rusiya Ermənistandan xoşu gəlmir və həm də Rus isteçi Ermənistan tamamilə Rusiyanın tərkibinə daxil olsun. İndi ki Paşinyan qərbə tərəf hərəkət elədiyinə görə o Rusiya mütləq yavaş-yavaş da olsa Paşinyanı ə, ya öldürdürəcək, ya dəyişəcək və Kaçaryan kimi bir cinayətkarı, İlam Əliyevə oxşuyan bir cinayətkarı hakimiyyətə gətirəcək. Ondan sonra Dağlıq Qarabağın Hadrutunu da, şuanı da verəcəklər. Ə, ə, deməli Ermənlərə. Daha doğrusu Rusların əlinə tamamilə keçəcək Ermənistan və eyni zamanda Dağlıq Qarabağ. Ruslar oradan çıxasıd deyil. Gərək onları zorla çıxardasan, onun da e, e, Rəcəb Tayib Yaltaq Rus əlaltısı olan Rəcəb Tayib Erdoğan onu etməyəcək və burada o, Turan hərəkəti ölümə məhkumdur. Rəcəb Tayibərdovun, Rəcəb Tayibərdovun İslamçılığı, Osmanlıçılığı, Sultanlığı geri qaytarmaq istəyən bir dinçi baxmır biridir. Və bunu siz nəzərə almalısınız. Deməli, Türkiyə mütləq dəyişməlidir. Rəcəb Tayibərdov onu özdə ən sürətlə, ondan sonra Azərbaycan da hakimiyyət dəyişiliyi etmək çox asan olacaq və E, sözsüz ki İlham Əliyev dövrülərə bütün ailəsi ilə həbs ediləcək və xalq qarşısında məhkəmə keçirilərək güllələnmə cəzasına bütün ailəlikcə deməli layiq görüləcək. Çünki onun etdiyi cinayətkar e, kriminal cinayətlər heç vaxt xalq tərəfindən bağışlana bilməz. Bunu o bilir. Sonra e, ondan sonra İrana hücum olmalıdı. Yeni Türkiyə hakimiyyəti və yeni Azərbaycan hakimiyyəti mən sözün açılı istəyirəm hər iki ölkədə həm Türkiyədə həm Azərbaycanda hərbi hakimiyyətə milli hərbi hakimiyyət ə, hakimiyyəti alalsın. Bizdəki o müxalifət bir qəpiyə dayandır, heç bir müxalifətə. Onların nə gücü var ki, nə neyniyərlərdə? Qorxularla səsləri də çıxmaz. və İngilistər tərəfindən müdafiə edilən İngilis agentləri olan Azərbaycan Xalq Cəbhəsi e, güclücündür. Onun gücüsiz nədədir? İngilterə qoymır onu, onu, onu məhv etməyə. Məsələn, onun çoxdğunülləyərdilər. Əli Kərimlərindən eləcə də başqa e, e, İngilterədən pul alan e, axacənin e, üzvləri başda duran üzvləri də Onlar da bizə lazım deyil. Çünki biz ə, qərb ölkələrinin təsirinə keçmək istəmirik. Biz istəyirik ki, böyük ə, türk ölkələri birliyi yaradaq və başqa biri Turan deyir. Mən Türk ölkələri birliyi deyirəm. Çünki əks halda türklərin torpaq tutduqları torpaqlar bir-bir əldən çıxacaqdı. Necə ki, görürsünüz ki, Ermənistan Zəngəzur Azərbaycanına olaq Ermənistan heç ordan bir körpü də keçirməyə qoymur. Nəcisdən belə-belə şeylər var. Eee ruslardakı o vaxta kimi İlham Əliyev müdafiə eləyəcəklər ki, İlham Əliyev xox gəlsin Ermənistan'a. Rus dərmən nə edə bilərəm öz üzümdə bilm. Amma qızışdıran odur. E, Ermənistanda hakimiyyət dəyişən kimi və yaxud da e, Paşinyan öldürülən kimi ondan sonra e, Dağlı Qara Qaba tamamilə Ermənlərə veriləcək. İşin gedişi bunu göstərdi və Türkiyədə onun üçün Rusiyanın 66-sıdır. Nə nə qədər gələcək təyverdoğu dəyişmir. Bu belə. Sonra ə, bu Pandora haqqında mən bəzi məlumatlar vermək istəyirəm. Pandora əslində mifik qadın obrazıdır. Bu ə, Yunan əfsanəsi, yəni bu qreq əfsanəsi olubdı əvvəlcə. Sonra romalılar onu dəyişdirib pisləşdiriblər. Həmin o pis pis güya ki Pandora qutusundan çıxan o hamısı cinlərdir, şeytanlardır, xəstəliklərdir, dünyaya yayılıb. Amma əslində o romalılar onu dəyişdirib ə, və pis eliyiblər. Əslində bu qreq qreqlərin Olimp dağlarının başında yaşayan allahları Pandora-nı yaradıblar və onu Epimeteyə ərə veriblər. O o Pandora əslində bütün ə, ən gözəl ə, ağla və gözəlliyə malik olan Allahlar tərəfindən verilmiş ə, ona hər cür ağl və ə, gözəllik vermiş bir ə, qadın obrazıdır. Bunu گویا ki Hefes adlı Allah dəmirdən döyüb düzəldibdi, çox gözəl bir qadın obrazını Zefsin əmri ilə və Afinan bacılığı ilə. Nəsə bu Pandora əslində gözəl, ağıllı bir qadın obrazıdır. Ə, fikir verirsiniz ki, o onu da ərə verirlər Epimetei, Epimetei ərə verirlər. Epimetei isə Prometein odu insanlar üçün oğurlayanın qardaşıdır ə e, fikir verisiz əslində burada çox belə incə bir e, siyasət var. E, Prometey necə e, o romanlarda proloq olan kimi fikir verisiz başlanğıc deməkdir. Romanın başlanğıcında həmişə proloq gəlir, qutaranda isə epilog gəlir. Bu görsüz Prometey başlanğıcdır, Epimetey sondur. Yəni insanlığın sonu. İnsanlığın başlanğıcı və axırda insanlıq hara gedir? Əslində Pandora'nın e, e, Epimete'ye, yani -yə, yəni son insana, e, e, insana ərə verəndə e, onu çox gözəl bir qadın, obrazlı, bir qadın obrazı kimi e, Epimete'yə verib, ərə e, bu e, Zeus və Afina tərəfindən e, e, sonra bu buna böyük bir küp veriblər. O küp ailə küpü adlandırılma olur. Çünki bu qırəklərdə böyük küplər var o penetri deyirlər də bizdə nə, nə padval ya sklad sözü kimi də o produkt saxlamırıq biz hansı evin bir hissəsində də həmin hissədə deməli antik yunanlıqda böyük-böyük küplər olub o küplərin içində boğdolub var, polub, nə bilim zeytun olub, zeytun yağı olub və belə-belə də un olub Belə-belə lazımsı sonra şərab olur. Belə-belə lazım olan, ailəyə lazım olan şeylər, deməli, həmin o yeçək küplərdə olur. Güya ki Allahlar tərəfindən də ep e, epmetəyə ərə verilmiş. Həmin Pandora, yəni çox hər tərəfli gözəlliyə malik, gözəl ağla malik olan qadın e, o küpü verirlər ona ki və deyirlər ki o üçpün ağzını açmayanda ailəyə xoşbəxtlik gətirəcək. Necə ki o keçə küplər, un küpü, zeytun yağı küpü və s. şarab küpü ailəyə xoşbəxtlik gətirən kimi, yəni e, belə bir keçə küplərin biri də Pandoraya verilib e, və əslində Pandora o küpü açmır. E, Pandora ağrılı gözəl bir qadın olur. O küpü açan Epimeteydir o onun hətta antik qırəklərdə şəklində də var ki, küpün ağzını açır. Küpün ağzını açanda deməli orada ə, yaşayan ilahilər, hansı ki ilahələr, ilahə qadın obrazındadır. Qadınlardır. O pis şeytan, meydan deyil. O dillər şeytanlar, xəstəliklər çıxır o küpün içinə. Yalandır. O küpün içinə allahlar qoyublar ki, insanlığa xoşbəxtlik gətirən, ailə xoşbəxtlik gətirən ilahələrdir o ilahələrin də ə, deməli adı belə olur. Security, ə, yəni təhlükəsizlik ilahəsi, Harmony, yəni harmoniya ilahəsi, Fameness ilahəsi, bu məşhur, məşhurlaşmaq, e, Mercy, kömək ilahəsi, Freedom, azadlıq ilahəsi, Happiness, xoşbəxtlik ilahəsi, Peace, sakitlik, sülh ilahəsi. Joy sevinclə ilahəsi. Bax bu 9 ilahə həmin küpün içində olur. Yəni gözəlliklər, hamsə ailəyə lazım olan şeylər ilahələrdir. Bir də ki Hop. Deməli Hop da ümid deməkdir. Ümid ilahəsi. Güya ki Epimetey götürür ağzını açır küpün. Yəni burada kişilərə əslində axmaq rolunda verirlər ki, kişilər öz ailəsini xoşbəxtliyini E, bıraxır, o buraxır o ilahələrin hamısını buraxır uçub gedirlər bircə hop qalır. Hop ümid. Yəni ümid eşəgölmür. Bax bu ümidin eşəgölməməyində o e, oradan gəlir. E, bax bu e, əslində bu Yunan əsatirini e, deməli əslində bu Pandora gözəl bir qadın olur və ağıllı bir qadın olur. O ilahələr də ailəyə, e, insanlığa lazım olan ilahələr o. Orda heç bir xəstəlik və sair olmur amma yunan, yunanların o əfsanəsini yunanlar e, romallarla romalılar onlara qarşı düşmənçilik etdiyinə görə onu götürülür ki guya ki Pandora qutusunu açır oradan xəstəliklər, şeytanlar, cinlər çıxır